Futbol üzrə Azərbaycan Kubokunun 1/4 final mərhələsinin cavab oyunları çərçivəsində Kəbəs sabah Gəncədə Keşləni qəbul edəcək. Ötən həftə sonu Bakıda keçirilən ilk oyunda rəqibinə 2 cavabsız qolla uduzan Sarıgöylər ümidini indi doğma meydandakı görüşə bağlayıb. 2 oyunun nəticəsinə əsasən turu keçən tərəf olmaq istəyən Gəncəlilər qarşıdakı maça hazırlığın əsas hissəsini Bakıda keçiriblər. Komanda paytaxt çalışmalarını başa vurduqdan sonra bugün Nizami yurduna gəlib. Kəpəzin oyun öncəsi son məşqi qarşılaşmaya ev sahibliyi edəcək şəhər stadionunda olacaq. Kubok görüşünə Gəncə klubu itkilərlə çıxacaq, çünki Kərim Diniyev və Viktor Osigil zədəli olduqlarından komandaya kömək eləməyəcəklər. Sonda qeyd eləyək ki, Kəpəz Keşlə oyunu saat 13-də başlayacaq. Komandamıza inanıram ki, sabahki oyunda yaxşı nəticə əldə edə bilərik. Yəni ki, əgər Keşlə komandası bizim qapımızdan 2 top keçirirsə, bizim futbolçular da imkanı var ki, həmin o 2 topdan da sabahlar əvəzinə çıxa bilsin. Uşaqlarımıza inamım var, onlarla dünən də danışmışıq, bugün də iclasımız olacaq, yəni ki, bu barədə danışacaq. Bakıdakı oyunda bir top vursaydıq, bizə daha yaxşı olardı, yəni ki, üstünlüyümüz olardı. Amma çalışmalıyıq ki, sabahları axırıncı oyundur, yəni ki, futbolçularımızla da danışmışıq ki, Kəpəz Azarkeşlərini, futbol sevərlərini heç olmasa axırıncı oyunda sevindirək və tətilə çıxaq.